göyçen mən başına dolandım. Hər kəndinə necə də yollandım. Yamaçlardan dərələrə sallandım. Bulaqları bu dastana gətirdim. Yaylaqları bir də cana gətirdim. Aman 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 yar Əzizim Ulu Göyçə, şeir sənət maraqlı, miskin abdal, dədə alı soraqlı, dil qəmünlü, nisri, cəngi yaraqlı, bu ünvanın eşqi andı belədir. Saza baxdım, məni oda bələdi. Qorqud dədəm soy soyluyub ayğırda, qopuz tutub, boy boyluyub ayğırda, salur qazan oy oyluyub ayğırda, Qaraca çoban burada sapan tutubdu, qılıc qaya o sapandan qopubdu. Görünəndə atlıların sürəyi, sıxılardı gözəllərin ürəyi, puç olmazdı köhlən atın əməyi, ərköylülər yaxşı nəmər alardı, toylarımız necə də şən olardı. Ulu Göyçə bir loğmanlıq həvəsi, burada hər ot təbiətin töhfəsi, hər çiçəyin bir təbiblik nəfəsi, hacınağı çiçəkləri dərərmiş, xəstələrə hər gün şəfa verərmiş. Göyçə haqqında danışanda həmişə kövrəlirəm. Mənim həyatım Göyçə ilə bağlı olub. Göyçədə biz ulu bir tarixi mənşəyi olan, folklor diyarı olan, aşıqlar diyarı olan, görkəmli ictimai siyasi xadimlər yetişdirmiş bir vətəni itirmişik. Buna görə də Göyçəni, mən Göyçəli olduğuma görə çox sevinirəm. Amma Göyçəni itirdiyimizə görə çox kədərlənirəm. Göyçə Azərbaycanın ən gözəl dilbər bir güşəsi olub və süni senarilər əsasında toylar və yaxud yas məclisləri olmazdı. Onların özünün saf, pak, ulu babalarımızdan qalmış adət-ənənələri, onlar həmişə qalib gələn atın boğazına qırmızı yaylıq bağlayardılar. Bu da Göyçədə ən xoşa gələn bir hal idi. Ey mələk simalım, qəddi minalım, o sərxoş baxışda əlamətin var. İskəndər cəlallım, Hatəm səxalım, eşqindən başımda qiyamətin var. Dilimin kəlməsi, ayəsi Qur'an, telinə sadağa varımdı bir can, yaraşır şəninə bu küllü cahan, Yusif-i Kənana şəbahətin var. Dəhanın, çeşməyin, ab-i səlsəbil, verib qüdrətindən cabbar-i cəlil, ədalətdə sənsən, söylərsən dəlil, məhşərdə möminə şəfaətin var. Səni xəlq eyləyib qadiri sübhan, cəmi gözəlliyin nişan ba nişan, hər tərtöfü cəmalın şöfqət rizvan, İmam tək quluna hidayətin var. De həmdullah, bugün işrət qərar olmuş, Kəmini bəyliyin səyyad seydinə düçar olmuş. Həzəran həsrəti çəkmiş, vəfalı müntəzir gözlər, aralıqda bulut yetdi murada, iftixar olmuş. Bugünkü işrət, ey saqi,
rəqibə baisi nikbət, həsudun qəlbi nəbakı, qamuya aşkar olmuş. Gələn günlər dəxi xoşdər, güley mərdana irşadım, nəsib olsun bu dərgaha, qədimi payidar olmuş. Nədir cəli, nədir xatun, əcəb mi məst olub katib, Mirzə Məstana bir ünvan, həqiqi can nisar olmuş.